Aziz həmvətənlər, hörmətli qonaqlar, axı biz qürbətdə bir vətən qoyub gəlmişik. O qədər də bədminliyə qapılmayın. Bura vətəndir. Ulu vətənimizi, torpaqlarımızı, erməni yağları və havadarları əlimizdən müvəqqəti zorla alıbsa, vaxt gələcək doğma, Qərbi Azərbaycanımızın həsrətinə qovuşacaq, qürbətdə qalan vətənin vüsalına yetişəcəyik. Çünki tarix həmişə təkrarlanır. Gələcəyə nikbin baxın, adət ənənələrimizi, milli mənəviyyatımızı qoruyub saxlayın. Onu yaşadın, təsəlliniz, təskinliyiniz bir-birinizə xoş olsun. Bir-birinizin qayğısına qalın, əl tutmağınız, dərdlərinizə şərik çıxmağınız olsun. Hamımıza, böyük Azərbaycanımıza Allah yar olsun. Sülh olsun, tezliklə əmin əmanlıq olsun. Amin Allah. Yaşasın böyük Azərbaycan, can Azərbaycan, can Azərbaycan.